Badamlı. Adı ve dadıyla. Təbii mineral süfrə suyu. Salam əziz tamaşaçılar. Bugün sizə ümummilli lider Heydər Əliyevin İrana səfəri zamanı İranın ali dini lideri Ayətullah Xameneyi ilə tarixi söhbətindən danışacağıq. Bu məşhur dialoq illər keçsə də aktuallığını saxlayır. Qeyd edək ki, uzun illər əvvəl baş vermiş bu hadisəni keçmiş Xarici İşlər Naziri Vilayət Quliyev yada salıb. Vilayət Quliyevin xatirələrini olduğu kimi təqdim edirik. Siz Bir Bax kanalındasınız. Diqqətiniz bizdə olsun. İrana səfərimiz 2002-ci ildə baş verdi. Səfərin sonuncu günü ali dini rəhbər Seyid Əli Xameneyi ilə görüş nəzərə tutulmuşdu. Onun çox sayıqlıqla qorunan kiçik və sadə iqamətgahına gələndə artıq Prezident Xatəmi, Xarici İşlər Naziri Xərrazi, Xameneyinin xarici siyasət məsələləri üzrə müşaviri vilayəti ayaqqabılarını soyunub qəbul otağında gözləyirdilər. Ali dini rəhbər Prezident Heydər Əliyevi mərasim zalının qapısında qarşılayıb 2-50 görüşdü. Aralarında Azərbaycan türkçəsində söhbət başlandı. Həm İran nümayəndə heyəti, həm də biz sakitcə dayanıb söhbətə qulaq asırdıq. Ümumi hal-əhval sözlərindən sonra Heydər Əliyev Xameneydən soruşdu. Yaxşı, Xamenədə nə var, nə yox? Xamenə Təbriz yaxınlığında Xameneyinin doğulduğu kənddir. Xameneyi cavab verdi. Sən Xameneni nə bilirsən? Onun cavabından hiss olunurdu ki, o çox təəccüblənib. Heydər Əliyev cavab verdi. Əlbəttə tanıyıram. Xamenə çox məşhur yerdir. Həm də təkcə sizin vətəniniz kimi yox. Azərbaycanın böyük şəxsiyyətlərindən biri olan Mirzə Fətəli Axundzadə də əslən Xamenədəndir. Siz həmkəndlisiniz. Axundzadənin adını yəqin ki eşitmisiniz. Uzaqdan uzağa eşitmişəm deyə Xameneyi həvəssiz cavab verdi. Xameneyini başa düşmək mümkün idi. Yəqin ki bütün həyatı boyu dini fanatizmə qarşı mübarizə aparan biri ilə həmyerli olmaq onu heç də sevindirməmişdi. Belə görünürdü ki Xameneyi Axundzadənin adını eşitməkdən heç də qürur duymadı. İran rəhbəri Heydər Əliyevin fəaliyyətinin Moskva dövrü, Qarabağ münaqişəsi, Ermənistanla aparılan danışıqlar haqqında bir neçə sual verdi. Prezident də öz növbəsində İranın həm Ermənistan, həm də Azərbaycanla qonşu dövlət kimi bu məsələyə münasibəti ilə maraqlandı. Təbii ki, ali dini rəhbər ümumi sözlərdən uzağa getmədi. Sonra sağlamlıq durumundan danışıb, terror aktı nəticəsində qolunun birinin işləmədiyindən şikayətləndi. Nəhayət söhbətin rəsmi hissəsi başladı. Təbii ki, Xameneyi İranın rəsmi dövlət dili sayılan farsçaya keçdi. Burada təəccüblü bir şey yox idi. Təəccüblü olan nitqin çox güman İran Xarici İşlər Nazirliyinin əməkdaşı olan səliqəsiz geyimli bir şəxs tərəfindən rus dilinə, həm də naşı və bisavad şəkildə tərcümə edilməsi idi. Ortada bir anlaşılmazlıq yaranmışdı. 2-3 cümlədən sonra Heydər Əliyev tərcüməçiyə hökmlə "Podojdite" deyib söhbəti dayandırdı. Üzünü İranın ali dini rəhbərinə tutaraq "Ağay Xameneyi, biraz əvvəl sizinlə ana dilimizdə danışırdıq. Başa düşürəm, bura İran dövlətidir. Siz də onun lideri kimi rəsmi söhbətlərinizi fars dilində aparmalısınız. Amma tərcümənin niyə rusca edildiyini başa düşmürəm. Bəs mən elə zənn edirəm ki, sizin dövlət diliniz rus dilidir" deyə Xameneyi sifətinə sadəlöf görkəm verərək yenidən Azərbaycan türkçəsinə keçdi. Ay kişi, Heydər Əliyev onun özünü bilməməzliyə vurmasından açıq-aşkar əsəbləşmişdi. Heç Şürəvi vaxtında da Azərbaycanın dövlət dili rus dili olmayıb. O vaxt bizim əsas qanunumuzda da yazılmışdı ki, dövlət dilimiz ana dilidir. Biz Moskvanın təzyiqləri altında da onu qorumuşuq, inkişaf etdirmişik. Bu dildə nə qədər kitab, qəzetlər çıxıb, məktəblər, institutlar, universitetlər fəaliyyət göstərib. Müstəqillik qazanından sonra hər yerdə ancaq və ancaq öz dilimizdən istifadə eləmişik. Başım çıxmır, hardan sizin ağınıza gəlib ki, Azərbaycan Respublikasının dövlət dili rus dili ola bilər. Mən rus dilini də çox gözəl bilirəm, amma dünyanın hər yerində rəsmi danışıqları yalnız Azərbaycan dilində aparıram. Heydər Əliyevin kəskin etirazından sonra İran tərəfi əl-ayağa düşmüşdü. Deyəsən, əvvəlcədən Fars-Azərbaycan tərcüməçisini gətirmədikləri, yaxud Azərbaycan prezidentinin məsələyə belə sərt reaksiya verəcəyini düşünmədikləri üçün vəziyyətdən necə çıxacaqlarını bilmirdilər. Yaxşı, bu dəfə bizim səfirimiz tərcümə eləyər. Amma Azərbaycan elə uzaq yer deyil ki, onun haqqında ən adi şeyləri də bilməyəsiniz deyə Heydər Əliyev yaranmış gərginliyi aradan qaldırdı. Xanda isə İran tərəfinin protokol baxımından Naqolay hərəkətlərinə bir daha işarə vuraraq Xameneyə dedi. Ağay Xameneyi, sizinlə çox mətləblərdən danışdıq. Amma düşünürəm ki, bugünkü görüşümüzün ən böyük faydası Azərbaycan dövlət dilinin rus dili olmadığını bilməyiniz oldu, dedi. İranın ali dini rəhbəri düz hədəfə dəyən bu sözlərə əstəğfurullah, əstəğfurullah deməklə cavab verdi. Həmin səfərdəki başqa bir epizod da diqqətə layiq idi.
İran prezidenti Məhəmməd Hatəmi ilə görüşdə Xəzər dənizinin delimitasiyası ilə bağlı məsələ müzakirə olunurdu. Hatəmi danışıqlar zamanı bəlkə də bilərəkdən Xəzər dənizinin problemləri əvəzinə Müşkətulu Dərya çayı Mazandaran cümləsini işlədirdi. Söhbəti tərcümə edən səfirimiz Abbas Ələsənov isə görünür farsların belə söz oyunbazlıqlarına öyrəşdiyindən ifadəni avtomatik olaraq Xəzər dənizinin problemləri şəklinə çevirirdi. Amma təbii ki, tez-tez Mazandaran kəlməsinin səslənməsi diqqətdən yayına bilməzdi. Heydər Əliyev fars dilini biraz bilməyimdən xəbərdar olduğu üçün arada fasilə yarananda mənə tərəf çevrilib dedi. Bu nə çox Mazandarandan danışır. Mazandaranın məsələ nə dəxli var deyə soruşdu. Cənab prezident, İranlılar güya Xəzəri tarixən İranın daxili su hövzəsi sayır. Bəzən öz aralarında ona Mazandaran gölü deyirlər. Prezident əsəbi şəkildə Abbas Əliyə irad tutdu. Niyə dəqiq tərcümə eləmirsən deyə soruşdu. Sonra isə əlinin işarəsi ilə sözünə davam etmək istəyən Hatəmini dayandırdı. Və ona tərəf baxaraq dedi, Ağay Hatəmi, mənim bildiyimə görə qədim zamanlardan bəri Xəzər dənizinin çoxlu adı olub. Hətta eşitdiyimə görə qədim türklər ona Quzğun dənizi deyiblər. İndi necə eləyək? Siz Mazandaran gölünün problemləri haqda danışacaqsınız, mən də Quzğun dənizi haqda. Bu məqamda Hatəminin üzrxahlıq etməkdən başqa çarəsi qalmamışdı. Videonun sonuna geldik. Videonu beğendinizsə bir bax YouTube kanalımıza abone olun.